Esselamu aleyküm değerli bacı ve kardeşlerim. İnsanlarda öyle bir his vardır ki, bu his bize peygamberlerden miras kalmıştır. Ancak dövrümüzde bazı insanlara göre bu his bizde olmamalıdır. Çünkü onlara göre bu his muasir dövrün medeniyetine ziddir. Bu hissin adı heyadır. Heya bəzən bir insanın atasına, bir işçinin müdürüne, bəzən də hər hansı bir şəxsə qarşı ortaya çıxır. Ancaq məsələnin ən qəribə yeri isə burasındadır ki, Allah subhanahu wa ta'ala bizdən heya edir. Rasulullahın sallallahu aleyhi ve sellem bu hədisi həqiqətən çox heyrət vericidir. Şübhəsiz ki, Allah çox heya sahibidir, kerim olandır. Qulu əllərini ona doğru açdıqda onu əliboş geri qaytarmaqdan heya edər. Subhanallah. Allah subhanahu wa ta'ala ona dua edən qulunun əlini boş geri çevirmir və ona mütləq bir şey verir. Çünki ona doğru qalxmış əllər bomboş geri çevirməkdən heya edir. Bəzən qulun istədiklərinin eynisini verərək, bəzən daha gözəlini verərək, bəzən də ya bu dünyada ya da axirətdə vermək şərti ilə boş çevirmir. Çünki o Əl-Kərim olandır, böyük həya sahibidir. Bunu unutmamalıyıq ki, həya Allahın zatında sabit olan bir sifətdir. Ancaq bunun keyfiyyətini bilmək mümkün olmadığı kimi. Yaratdığı məxluqatdan heç birinə heç bir şəkildə bənzəməz. Necə ki, Rəbbimiz buyurur, onun bənzəri heç bir şey yoxdur. O haqqıyla eşidəndir, haqqıyla görəndir. Allahın həya etməsinin yaxşılıq və cömərtlik kimi səmərələri mövcuddur. Allah bir qulundan həya etdiyi zaman ona xeyrin bir çox növü ilə lütf edər. Həqiqətən də çox qəribə deyilmi? Allahdan istəyən qul həya etməli olduğu halda. Allah həya edir. Bundan əlavə də qul heç bir duyğu, heç bir hissə də sahib olmadan dua edir. Bundan da təcrübəli olan isə Yahya bin Muazın bu sözləridir. Qul günah işləyər, ancaq Allah həya edər. Qardaş və bacılarım, öz-özümüzə bunu düşünməliyik. Allah məndən həya edir. Axı mən kiməm ki, Allah subhanahu wa ta'ala məndən həya edir. Bizdən bir nəfərin böyük bir şəhərdə tutduğu yer nə qədərdir? Dənizdəki bir damla su misalı. Şəhərin ulduzlara nisbəti də dənizdəki bir damla su kimidir. Gördüyünüz bütün ulduzların hamısının, digər böyük ulduzlara nisbəti çöldəki bir qum dənəsi kimidir. Və bunların hamısı dünya səmasında görünənlərdir. Onun üstündəki ikinci səma birincidən, üçüncü ikincidən daha böyükdür. Bunların hər biri o qədər böyükdür ki, ən son texnologiya belə. Bu qat-qat böyük səmalara nisbətdə ən çox bir arpa uzunluğunda yol ala bilir və bu şəkildə 7-ci qatı səmaya doğru gedər. Bu da ən böyük səma qatıdır ki, bunun da üzərində Rəhmanın ərşi vardır. Rəhman ərşə istiva etdi. İndi özümüzə sual verək. Mən kiməm ki, Allah məndən həya edir? Həya edən Rəbbimizlə necə münasibət qurmalıyıq? Hər şeydən öncə həya edən Rəbbimizə qarşı biz də həya etməliyik. Onsuz da bu onun bizi etdiklərinin qarşılığında çox cüzi bir şeydir. Peyğəmbərimiz də sallallahu aleyhi və səlləm bizi buna təşviq etmişdir. Sənə salih bir insandan həya etdiyin kimi Allahdan həya etməyi tövsiyə edirəm. Əgər yaradılmışdan həya ediriksə, yaradandan necə həya etməyə bilərik? Bunda şübhə yoxdur ki, həya duyğusuna həqiqi mənada sahib olan birisi Allaha qarşı itaysizlik etməkdən həya edər. Çünki qəlbi Rəbbindən qarşı həya ilə doludur. Haramları tərk etdiyi nisbətdə də Allahın qatında daha izzətli bir qul olar. İbn Qeym rəhməhullah deyir ki, günah işləyərkən Allahdan həya etməyən, qiyamət günü Allahın verəcəyi cəzadan da həya etməz. Kim günah işləyərkən Allahdan həya edərsə, qiyamət günü Allahın verəcəyi cəzadan da həya edər. Əslində Allah subhanahu wa ta'ala ondan həya etdiyi üçün günahı tərk edən quluna, ondan qorxduğu üçün günahı tərk edən qulundan daha çox sevər. Bununla bərabər hər ikisində də xeyir və hidayət vardır. Birinin qəlbi cəzanı düşünərək günahı tərk edir, digərinin qəlbi isə Allahı təfəkkür edərək. Şübhə yoxdur ki, qəlbi Allahı təfəkkür edərək günahı tərk edən daha fəzilətlidir. Digər bir fərq isə qorxan insan nəfsinə nəzarət edir və onu qorumaq üçün çalışır. Ancaq həya edən isə Rəbbini təfəkkür edir, onun əzəmətini düşünür. Burada həya edəni sadəcə qorxandan daha fəzilətlidir. Ancaq unutmayaq ki, hər ikisində də xeyir vardır və inşallah hər ikisi öz əcirlərini alacaqdır. Allah qarşısında həya duyğusuna sahib olan insanlar çox azdır. Bu duyğunu hiss edənlər çox nadirdir. Rəbbimizlərə də o duyğunu nəsib etsin. Allaha qarşı həya duyğusuna sahib olan insanlar qisim-qisimdir. Bəziləri Allah onlara çox nemət verdiyi üçün ondan həya edirlər. Bəziləri Allaha qarşı dəfələrlə xəta etdiklərindən dolayı həya edirlər.
Bəzi insanlar da salih əməllərindəki qüsurlarından dolayı həya edirlər. Yəni, bir salih əməl edir, ancaq bunun az olduğunu düşünür. Daha çox edə bilmədiyi üçün Rəbbindən utanır, həya edir. Məsələn, həyatının hamısının Allahın yoluna ayırmaq istəyir, ancaq az bir qismini verə bildiyi üçün həya edir. Bunların içində isə ən xeyirlisi bütün bu səbəblərin hamısından dolayı Allaha qarşı həya edən kimsədir. Bacı və qardaşlarım, bizdən öncəki salihlərin Allaha qarşı olan həyaları tamamilə başqa səviyyələrdə idi. Məsələn, Fudeyl bin İyad günahlarını düşünərək, ağlayaraq belə bir dua etmişdir. Sən məni əff etsən də, vah, mənim etdiyim o çirkin işlərə. Əgər məni bağışlasan da, mən səndən həya edirəm. Sən məni bağışlasan da, vallahi, mən səndən həya edirəm. Əbu Bəkir radiyallahu anh bir gün insanlara belə xitab etmişdir. Ey insanlar, Allahdan həya edin. Nəfsim əlində olan Allah and olsun ki, mən təbiyə ehtiyacımı qarşılayarkən, Allah olan həyamdan dolayı üzümü örtürəm. Bütün bunlarla bərabər bunu deyim ki, həya heç də öncəkilərin həyatında qarşımıza çıxmır. Ərəb ölkələrinin birində bir xatib xütbə verir. Xütbənin mövzusu Allah ilə qarşılaşmadır. Xütbə bitdikdən sonra bir adam yanına gəlir. Üzü qıpqırmızı olmuş, ağlamaqdan üzü dəyişmiş bir şəkildə. Belə bir sual verir. Qiyamət günü günahlarım Allah qarşısında aşkara çıxacaqmı? Xatib isə deyir, sən bu günahlardan tövbə et. Onların hamısı Allahın izni ilə yaxşı əmələ çevriləcək. Adam bu səfər daha kəskin ifadələrlə sual verir. Qiyamət günü günahlarım Allahın qarşısında açığa çıxacaq ya yox? Xatib cavab verir, əgər tövbə etsən bu günahların tərəzidə, yaxşı əməllərin yanına qoyulacaq, pisliklər olan tərəfə yox. Adam bir dəfə də bu sualı təkrar etdikdən sonra xatib deyir, nə olub ki, bu sualı təkrar-təkrar verirsən? Adam deyir, vallahi həya edirəm, Allahdan utanıram. Sən Allahdan həya etsən, Allah da buna qarşılıq olaraq səndən həya edəcəkdir. Səni cəzalandırmaqdan həya edəcəkdir. İbn Qayyim rəhməhullah deyir ki, kim Allahdan həya edərsə, Allah da ondan həya edər. Rəbbimizin bizimlə olan rəftarına bir baxın. Bir də bizim Rəbbimizlə olan rəftarımıza. Biz əlimizi qaldırıb Allahdan istədiyimiz zaman Allah bizdən həya edir. Qul Allahın ondan həya etdiyini bildikdə, o da Allahdan həya edəcəkdir. Allah da bunun qarşılığında qulundan daha da çox həya edəcək. Subhanallah, qardaş və bacılarım, Allahdan həya etməyə çalışaq. Bu şuur tamamilə başqa bir atmosferdir. Rəbbimiz çox uca və mərhəmətli olandır. Vallahi bizim ondan həya etməyimiz üçün o daha çox haqq sahibidir. Bununla bərabər həyatımızda ondan daha çox haqq sahibi kimsə də yoxdur. Rəbbimdən diləyim həya nemətini içimizdə daim etməsi. Bizləri özündən həya etməklə ruziləndirməsidir. Aləmlərin Rəbbinə həmd olsun. Əs-salamu aleykum.